Xoş gördük. Necəsiz? Yəqin ki, bizimlə bərabər bu müzakirəni aparmağa hazırsınız və bilirsiniz ki, biz bugün kökümüzə nəzər salacağıq, ailə dəyərləri ilə bağlı bir müzakirə aparacağıq, köhnə nəslin və yeni nəslin bu dəyərlərə münasibətindən danışacağıq. Bilirsiniz ki, zaman dəyişdikcə dəyərlər dəyişir. Köhnə nəsildən 70-80 yaşlı insanlardan fərqli olaraq siz başqa düşüncədəsiniz, siz başqa bir təsirlə formalaşırsınız, ona görə də ailə dəyərlərinə bizim münasibətimiz fərqlidir. Köhnə nəsillə yeni nəslin düşüncəsində ortaq məxrəci tapmaq asandır. Əlbəttə asandır, amma nədədir problem? Yəni, bu günlərin biz onu texnologiyana əlaqələndirməyimiz doğru deyil. Əvvəl kompüter yox idi, indi var. Nə bilim, güya bu bizim nəyimizsə dəyişdir. Daha çox informasiya alırıq, o mənada yanaşdırlar. İnformasiya ola bilər, bəli, doğrudur. Bu informasiya ola bilər. Amma bunu qarşı-qarşıya qoymaq doğru deyil. Nəyə görə? Çünki bizdə bir ağsaqqallıq, ağbircəklik və s. böyüyə hörmət və digər dəyərlər formalaşır. Bu dəyərlər ümumi prinsiplər şəklində varsa, bu gənclərə də düzgün istiqamət verirsə və onların fikirlərinə də hörmətlə yanaşırsa, bu gəncliyimizi bizim gələcəyimiz görürsə, bizim güzgümüz olaraq qəbul edirsə, burada niyə də problem olmalıdır? Yəni, sadəcə İslam dinində belə bir mahiyyəti var ki, deyir ki, siz hətta valideynlərdən söhbət edir. Deyir, ata-ananızın dediklərinə əməl edir. Məsələn, əmr edir ki, birinci Allaha ibadət elə və ata-ananına dediklərinə olduğu kimi qəbul edirsən. Ancaq deyir, Allaha şərik qoşmağa, yəni sənə Allahdan uzaqlaşdırırsa, onda deyir, həmin o sözünü qəbul eləmə, lakin onunla deyir, çobud davranma, yenə xoş rəftar elə. Bu prinsipi qoyur. Bundan başqa deyək ki, məsələn, bizdə ola bilsin ki, böyüklərimiz, axsaqqallarımız başqa bir məsələ gətirirlər və onlar deyirlər ki, biz dədə-babadan belə görmüşük. Onda deyir ki, Allah Quran-ı Kərimdə buyurur, siz həmin o dədə-babalarını səhv eləmişdilərsə necə? Yəni, biz o səhvləri də, doğruları da görərək, müqayisə apararaq, həmin o ümumi prinsiplər çərçivəsində formalaşdıraraq, bu gələcəyimizə, inkişafımıza təkan olaraq qəbul edib bunu inkişaf elətdirməliyik. Yoxsa biz keçmişimizi ataq, bizim başqa prinsiplərimiz var, yoxsa gənclik artıq səmimi deyil. Mən onda universitetdə əgər tədris edirəmsə bu dərsi, qarşımdakı gəncliyi qeyri-səmimi görürəmsə, demək ki, mənim özümdə problem var. Biraz əvvəl gənclərimiz çox gözəl bir şey bildirdi ki, əxlaqı qoysa, həm o qəlib formalaşmış olsa, artıq insan o incisən touchstone deyilən, qızılı yoxlamaq üçün olan bir məsələ kimi ona qəlibinə salacaq. Görəcək ki, bu onun dəyərlərinə uyğundur ya yox. Onda internetdən də olsa, hər hansı bir qərb dünyasında da olsa, artıq o dəyərlərini özünə uyğun olanı yaxın bıraxacaq, uyğun olmayanı uzaqlaşdıracaq. Çünki bunun nəticəsi qoruyucu təbəqənin yaranmasından danışırsınız. Qoruyucu təbəqə və qəlib. Mütləq. Çünki bizim özümüzün bir əxlaq kodeksimiz olmalıdır. Bunu biz özümüz müəyyənləşdiririk və əvvəlkilərin nəsiyyəti ilə. Baxın, İslamda bir qayda da var. Deyək ki, ailədə müəyyən bir problem olursa, ailədə bir problem olarsa, onu öz aramızda biz həll eləyə bilmiriksə, onda bizim nəsildə, nəcabətdə tanınan, hörməti keçən, sözü keçən insanlara müraciət edirik. O artıq bizim ailəmizə tövsiyə xarakterli, nəsihət xarakterli qarışır, yaxşı mənada müdaxilə edir və bizim ailəmizin, deyək ki, dağılmasının qarşısını alır. Bu gözəl bir ənənədir. Amerikada görüşdüyümüz bir insan deyir ki, mənim soruşuram, deyir biz ailə cavan adamdılar, məhəttəl qaldıq ki, tez evlənibdilər, nə edəcək? Övladınız varmı? Deyir, xeyr, bizim iki artıq ikimiz var, onunla fəxr eləyir. Başqa biri Almaniyada qadın gəlir ki, baxın, 16 ildən sonra deyir, üzr istəyirəm, boyfriendimlə məsələn nişanlanmışam. Deyirəm, soruşuram sənə, olmazmıdır ki, bu sevincini elə 16 il əvvəl yaşayasın? Deyir, bunu heç fikirləşməmişdim. Yəni, bütün bunlar bizi bu formada azadlıq, bu formada seçim haqqı vermək, gətirib bu günlərim Avropanın özündə təsəvvürün, Vaşinqtonda elə küçələr var ki, bizə deyirlər artıq burada, üzr istəyirəm çox-çox, kişilərlə evləndiyi yerlərdir, burada ancaq qadınlar olan yerlər. Bu artıq onlar üçün adiləşir. Amma biz belə bir şeyləri istəmirik. Nəyə görə? Bizim həqiqətən, Aynur xanım çox gözəl bildirdi ki, elə gözəl ailə dəyərlərimiz var ki, sadəcə biz artıq bu müşahidə elədiyimiz və yaxud da apardığımız sorğular çox cüzi bir hissəni göstərir. Biz bölgələrə çıxdığımız zaman bu bölgələrdə görürük bunu. Bu bölgələrdə davam edir bu proses. Hər nə qədər bizdə, məsələn, elə Bakının özündə kəndlərinə getdiyimiz zaman bu, biz sadəcə olaraq, əgər biraz gənclikdən artıq başqa bir yaş həddinə gəlmiş isə, həmin o özümüzü gəncin yerində hiss eləməliyik ki, biz onun yerində olsaq bu hərəkəti necə eləyərdik və yaxud da necə eləmişik. Onda demək ki, eləyə biliriksə, eləyə bilmiriksə, biz onlara düzgün istiqamət verməyə çalışmalıyıq və onları başa düşməliyik. Ona qalsa elə Aristotelin vaxtından özü qeyd edirdi ki, məsələn, gənclər dağılır, gənclər çoranır, bugünə qədər də həmin o proses gedir. Sadəcə olaraq biz düzgün istiqamət verməliyik. Və salam, əsas budur burada.
Övlad dünyaya gəlirsə, müəyyən beynəlxalq konvensiyalar var. Həmin o konvensiyaya uyğun olaraq mənim yaşayışımı o övladıma təlqin eləyirəm. Mən ona təlim eləyirəm, öyrədirəm. Yoxsa bunu bıraxım uşağı, getsin ona seçim hüquqları verim. Bax, 3 yaşında uşağa 5 dənə şey var, 5-dən birini seç. Bu nə qədər doğrudur? Onda mənim yaşayışım hansı oldu? Və yaxud da mən övladıma hansı yaşayışı təlqin eləyirəm? Və yaxud da orta məktəbə. Gedəcək, orta məktəbdə seçilən budur, gəlir məndən soruşacaq. Və yaxud da deyək ki, o ətraf özü üçün mühit formalaşdırır. O özünün rəfiqəsi var, özünün dostu var, ondan soruşacaq. Və bir nəticəyə gələcək, əgər belədirsə. Amma bunun heç bir fikri yoxdursa, mən ona bir fikir təlqin eləməmişəmsə, formalaşdırmamışəmsə, bu uşaqdan mən gələcəkdə nə gözləyəcəm onda? Primitiv bir neçə misal götürüb ümumiləşdirmək də doğru deyil. Çünki bu günlərin, baxın, fakt da faktdır. Fakt amma azdır. Baxın, deyək 90% belədir və 90% birincisi bu elə bir sosioloji nə sorğu keçirilib, nə bir anket var. Bəli, nəyin əsasında deyil. Nəyin o da doğru deyil. Amma bu günlərin nəyin əsasında deyirəm demək lazımdır. Bəli, konkretləşdirmək lazımdır. Çünki bu günlərin Avropada və yaxud da elə Amerikanın özündə yaşayan dostlarımız var. Onlar deyir ki, Azərbaycanlılar da onlar. Deyir, biz bunlarda bu prosesi görəndən sonra istəyirik ki, qayıdaq Azərbaycana. Ki, biz orada nəsə eləyə bilərik artıq. Bəziləri, məsələn, etiraz eləyən insanlar nəyə görə etiraz eləyir? Sabahlarım o var dövlət, əgər problem olarsa, bölüşməsində müəyyən problemlər yaşaya bilərlər. Və yaxud da qız oğlan da bir-birinə indi istəyibdir, gələb də ailə həyatı qurmaq. Fikirləşirlər ki, bunu maddi məsələnin üstünə gətirməyək. Və yaxud da deyir ki, nə oldu, sən mən bəs deyirdin, sevirsən, indi sevmirsən, yəni məndən bunu tələb edirsən. İkinci bir tərəfi düşünmürlər ona görə. Ona görə də bu əslində çox gözəl bir şeydir. Bu bizim həm özümüz üçün, həm qarşımızdakı insan üçün, həm də gələcək övladlarımız üçün çox möhtəbər bir şeydir. Və valideynlərin də arasında ola biləcək hər hansı bir negativ mənfəalları aradan qaldırmağa xidmət edir bu. Biz kökümüzə nəzər saldıq və kökümüzə ailə dəyərləri fonunda baxdıq. Azərbaycan cəmiyyətinə başqa cəmiyyətlərin təsirindən, xüsusilə Avropanın təsirindən danışdıq. Ümumiyyətlə, ənənəvi cəmiyyətlərə universal dəyərlərin gəlməsi, bunun təhlükəsi, bununla bağlı bir müzakirə apardıq. Və bizim bugünkü müzakirəmizdə iştirak edən insanların əsas ortaq məxrəcə gəldiyi cəhət budur ki, bir çox dəyərlər doğrudan da qorunmalıdır, amma yeniliklərin də qarşısını almaq mümkün deyil. Görüşənə qədər.